Naməlum şəxs Bakıxanov qəsəbəsindəki apteklərdən birinə daxil olaraq satıcı qadını bıçaqla hədələyib və obyektin kassasından 480 manat pul götürüb. Zərər çəkən şəxs Sabunçu rayon polis idarəsinin 13-cü polis bölməsinə müraciət edən kimi cinayət törədən şəxsin axtarışlarına başlanılıb. Əməliyyat nəticəsində hadisəni törətməkdə şübhəli bilinən Orxan Şahbazov saxlanılıb. O cinayətini etiraf edib və hadisə zamanı istifadə etdiyi kəsici aləti polis əməkdaşlarına təhvil verib. Ərazində buta aptek olan apteke girip bıçakla kızı korkutmuşam ve kassadan 450 manat pulu götürüp hadise yerinden uzaklaşmışam. Ve sonra 13. polis bölmesinin əməkdaşları tarafından saxlanılmışam ve etdiyim əmələ göre peşmanım. Sabunçu rayon polis idarəsinin 15-ci polis bölməsinin əməkdaşlarının keçirdiyi əməliyyat nəticəsində isə Zabrat və ətraf qəsəbələrdə fevral-aprel aylarında silsilə oğurluqlar törətməkdə şübhəli bilinən keçmiş məhkum Elşən Mayılov saxlanılıb. Müəyyən edilib ki, Mayılov həmin müddət ərzində təkcə Sabunçu rayonunda 6 mənzildən və 2 zərgərlik məmulatlarının satıldığı obyektdən soyğunçuluq edib. Araşdırma zamanı onun əsasən qızıl zinət əşyaları ələ keçirdiyi məlum olub. Elşən Mayılov zərər çəkənlərə ümumilikdə 15.000 manata yaxın maddi ziyan vurub. Mənim oğurluq etdiyim yerlər Sabunçu rayonu, Suraxan rayonu, Xəzər rayonu ərazisindədir. Mən qapalı qıfıl gördüyüm evlərə, həyət qapılara, ora daxil olurdum, reşotka olası reşotkanı sındırıb girdim içəri. Pul gördüyü də 450 manat, 500 manat belə pullar olanda götürürdüm, olmayanda qızıl üzüyü sev çıxırsa qarşıma götürürdüm onları. Aparıb onları satırdım, pula çevirdim və mən Sabunçu, Suraxanı və Xəzər rayonlarından 15-20-yə yaxın evlərdən qarət etmişəm. Faktlarla bağlı Sabunçu rayon polis idarəsinin istintaq şöbəsində cinayət işləri başlanılıb. Saxlanılan şəxslərin qanunsuz əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə ərazi üzrə polis bölmələrinə və ya Daxili İşlər Nazirliyinin 102 xidməti ilə əlaqə saxlayaraq məlumat verə bilərlər.